söz verirler ki, əmanət olunacaq, haralara gedəcək herkes. Yəni söz verən insanlar hamısı Allahdır. İndi sadəcə olaraq insanlara 10 min insan 10 manatda ehsanını eləsin, bizim uşağımız yaşasın. Bizim başqa çarəmiz yoxdur. Kanalımıza müraciət edən Əminə Hacıağayeva bildirir ki, onun qaynı oğlu Nihat Əzizli qan xərçəngidir. Əlavə edir ki, bir müddət öncə onlara balacanın əməliyyat olunacağı deyilib, lakin heç bir əməliyyat olunmuyor. Onun müalicəsi üçün isə 20 min manat vəsait lazımdır. Ailə kanalımız vasitəsilə imkanlı şəxslərə səslənərək Nihadın yaşaması üçün onlara yardım edilməsini xahiş edir. Bismillahirrahmanirrahim. Nihatın müalicəsi üçün, əməliyyatı üçün 100 min manat lazımdır. Hal-hazırda ki, müalicəsi üçün 20 min manat lazımdır. Bütün müsəlman bacı qardaşlardan, qəhrəman yiğit balamız Nihat üçün kömək istəyirəm. Bizim də oradan da gücümüz yoxdur. Allahdan başqa, Allah və bəndələrdən başqa heç bir gücümüz yoxdur. Tükənmişlər gətirir, bizi alladırlar. Bizi 2 gün vaxtımız var ki, Nihat biz müalicəyə alacaqlar. Hər kəsdən, hər bir müsəlman bacı qardaşından xahiş edirəm. Nihat üçün ehsanını eləsin. Allah nə əvəzini verəcək. Bir uşağın həyatını qutarmaq, bütün bəşəriyyəti qutarmağa bərabərdir. Nihatın dayısı İgiddir, qəhrəmandır. Nihat da dayısı kimi olacaq. Hər kəsə yalvarıraq. Nihatın bibisi olaraq hər kəsə yalvarıram ki, bizə kömək edəsinlər. Bu sənətlərimizdir. Xəstəliyi nədən ibarətdir? Xəstəlik hərçəngidir. Bizi 2-3 ay, yəni ki, söz verdilər ki, əmələt olunacaq, haralara gedəcək hər kəs. Yəni söz verən insanlar hamısı Allahdır. İndi sadəcə olaraq insanlara 10 min insan 10 manatda ehsanını eləsin, bizim uşağımız yaşasın. Bizim başqa çarəmiz yoxdur. Allaha xatir hər kəsə yalvarır ki, köməyini eləsin, ehsanını eləsin. Yəni, Aygül Əziz olan Nihatın anasıdır. Nihat Əzizdir, bütün sənədləri var. Bütün xəstəxanadan da, müalicədən də öyrənə bilərsiniz. Bizə kömək eləsinlər. Allaha xatir hamı bizə kömək eləsin. Yalvarıram hər kəsə, yalvarıram.